çatma mərhələsinin ilk adımlarını atmaqdır. Mən bunu tam qətiyyətlə, inanla bildirirəm və hesab edirəm ki, bu münasibətlə hamının və millətimizi təbrik etməyə dəyər. Mən hamısı təbrik edirəm və arzulayıram ki, bu çox konstruktiv bir toplantı olsun. İstədim söz götürəm və biz bir neçə gündür danışırıq bu məsələləri. İstiqamətləri müəyyənləşdirək, bayan hörmətli Zarubə də bildirdim. Sadəcə söz demək yox artıq. Burada çox ciddi şəkildə təkliflərlə çıxış eləmək məqamı ilə biz xeyir verməyə çalışaq. Bu qədər çətinliklərdən sonra vaxtımızı öldürməmək üçün. Mən özüm də zamana çalışacağım ki, əməl edeyim və hətta çalışaq ki, 5-7 dəqiqə müddətində fikrimiz deyək ki, başqaları desin. Mən özüm Milli Dirçəliş Hərəkatı Partiyasının sədriyəm və bizim Güney Azərbaycan Departamenti Güney məsələsi ilə bağlı çıxışlar eləyir, fəaliyyət göstərir. Mən gələcəkdə formalaşan bu təşkilatda, bu koordinasiya şurasında təşkilatımızın da təmsil olunmasına təşkilat adından razılığımı bildirirəm və əlaqələrimizi qurmaqda çox zərurət hiss edirəm və hesab edirəm ki, biz orada varız. Bugün burada toplanan adamlar dava adamlardır və biz bir-birimizə nəyəsə anlatmağa təbii ki, çalışmalıdır. Biz hamımız həqiqətləri bilirik. Sadəcə olaraq o zaman yetişib ki, artıq bölgədə yeni şəkilləndirmələr başlayır. Böyük dövlətlər müxtəlif projelər qururlar və Azərbaycan, Güney Azərbaycan türkünün milli iradəsinin ifadə olunmayacağı hər hansı bir proje təbii ki, bizim tərəfimizdən qəbul olunması sayılmalıdır. Və biz dünyaya artıq milli iradənin nə olduğunu, Güney Azərbaycandakı milli iradənin nə olduğunu bir qurum adından təbii ki, təqdim eləməliyik. Heç bir qurumun, heç bir təşkilatın strukturuna, fəaliyyətinə xələl gətirmədən sadəcə olaraq resurslarımızı birləşdirmək və uyğun bir hədəfi, normal bir hədəfi siyasi fikir məclisində tapıb və onu bəyan eləmək, onun uğrunda vahid mübarizə aparmaqdan savab bir iş ən azından yoxdur. Və mən düşünürəm ki, indinin özündə ya Güney Azərbaycanla bağlı biriləri milli iradə ilə bağlı kimsə nəsə tanışmağa, danışmağa cəhd edərsə, belə bir qurum da yoxdur. Bir pərakəndəlik vardır. O mənada mövcud olan bütün təşkilatların çox hörmətli rəhbərlərin iştirakı ilə, rəhbər nümayəndələrin iştirakı ilə gələcəkdə bir məşvərət şurası halında olan, bir koordinasiya şurası halında olan bir qurum artıq milli iradəmizin nə olduğunu bütün dünyaya bəyan edir. Və həm də bəyan edir ki, Güney Azərbaycanda gedən dava ümumiyyətlə Güney Azərbaycan Milli Azadlıq Hərəkatı deyil, Azərbaycan Milli Azadlıq Hərəkatının tərkib hissəsidir ki, biz bölünmüş Azərbaycanımızın bir hissəsində dövlət qurmuşuq. Bu bir millətin ikinci dəfə müqəddəratını həll eləmək deyil, sadəcə olaraq o bölünməyə etiraz olaraq, ədaləsiz statusquoya etiraz olaraq gedən davanın sonucu olaraq biz Güney Azərbaycanda bir müstəqil dövlətin qurulmasını istəyirik və biz dünyaya bəyan eləməliyik ki, bizim quracağımız bu dövlət çox demokratik, bütün dəyərləri, insan hüquqlarına hörmət edən, dəyərlərə hörmət edən, sivil qaydalara əməl edən bir dövlət olacaqdır. Biz bölgədə dağıdıcı, dünyanı təhdid edən İranın yerində, aqrar sənaye ölkəsi olan, çox mədəni bir xalqın, 18-20-ci illərdən sonra da bir neçə dəfə güney tərəfdə dövlət qurmuş bir xalqın, dövlətin qururuq ki, burada dinç münasibətlər olsun, burada barış olsun, burada dünyaya töhfələr verilsin və Güney Azərbaycanda gedən hər tərcə, Güney Azərbaycanda dövlət qurmaq amacını daşımır, həm də İran adlanan imperiyada bütün xalqların azadlığına, bütün oradakı azlıqların, milli azlıqların, hüquqların tanınmasına xidmət edən bir hərəkatdır və biz dünyadan o dəstək istəməliyik ki, bütün beynəlxalq qanunlar, bütün beynəlxalq təşkilatlar üzr istəyirəm, beynəlxalq qanunların törəmə subyekti olduğu üçün onlar öz təbirlərinə, öz qaydalarına, öz yazılıq sənədlərə əməl edərəkdən Güney Azərbaycan türkünə apardığı mübarizəyə dəstək verməlidirlər, ən azından onun qarşısında durmamalıdırlar. Sabah İran adlanan bu imperiyanın əhatə elədiyi ərazidə bir yeni şəkilləndirmə olarsa, Azərbaycan türkünün iradəsi ifadə olunmadan bir şəkilləndirmə olarsa, bu dayanıqlı olmaz, biz bunu ifadə eləməliyik. Dünənki çalışmalarımızda da bildirdik ki, biz bir komisyon yaratmalı və Güney Azərbaycanın konstitusiyanın yaranmasına bağlı işlər görürlər. Ən müxtəlif qurumlar bundan məşğuldurlar, ən müxtəlif təşkilatlar bu müəyyən işlər görübdürlər. Bu samana salınmalıdır. Biz artıq Azərbaycan türkünün kənarda iradəsini ifadə edə biləcək mühacir bir hakimiyyətin qurulması ilə bağlı, kənarda məcburi fəaliyyət göstərən bir məclisin qurulması ilə bağlı düşüncələrimiz olmalıdır. Və hesab edirəm ki, sabahki gündə də biz bu təşkilatı yönetmək üçün, bu quruluşu idarə eləmək üçün biri-biri ilə əlaqə saxlamaq üçün təşkilatları, müəyyən adamlara müəyyən görevlər verməliyik ki, texniki işləri görə bilsinlər. Yəni, o texniki işləri görmədən, bu əlaqələndirin yaratmadan bir quru bəyanatla biz buradan dağılmalı deyilik, mən belə isə bilmirəm. Mən ona görə
istedim bu fikirleri seslendirim ki, bizim məqsədimiz elbette bura gelenler herkes saytlarda təşkilatın koyduğu prinsipleri, yani bu forumun koyduğu prinsipleri kabul edib ki bura gel. Bura gelmeyi özü okey verməkdir, hə deməkdir. Və orada göstərilən prinsipleri cilalayaraq o gözəl mərama çatmaqdır. Mən yenə deyirəm, bu yeni bir təşkilat deyil, hesab edirəm ki, biz orada iştirak eləməkdə varıq və mən cümal edirəm ki, biz hazırlıqsız yaxlanmamaq üçün, fəaliyyətimizi əlaqələndirmək üçün Güney məsələsindən məşğul olan bütün təşkilatların, fərdlərin bir mərkəzdə razılaşdırılmış şəkildə fəaliyyətinə nail ola bilərik. Hər kəs ki istəmir orada iştirak eləsin, bu məcburi xarakter daşımamalıdır. Kimsə ən müxtəlif səbəblərdən bura gəlməyib, onlarla danışmaq lazımdır və onların burada iştirakını təmin eləmək lazımdır. Bir neçə yerilmiş, bölünmüş bir Azərbaycan xalqının eyni hədəf uğrunda mübarizə aparan təşkilatlarını bir-birindən kənarda qalması, küslü qalması, bir yerdə olmamasından böyük günah yoxdur və ona görə görev veriləcək adamlar da bu danışıqları aparmalıdır. Mən zamanım yəqin ki artıq sona çatır, mən bir daha hamıya təşəkkür edirəm və istəyirəm ki sonuc olaraq beləlik təşkilatlara mütləq bir müraciət ünvanlansın, gələcək Azərbaycanı biz necə görürük, orada gedən hərəkət nədən ibarətdir və dəstəyimizi istəyək. Bütün dünyanın beynəlxalq qurumlarına oradakı pozulan haqlarla bağlı mesajımızı göndərək, Türkiyədə daxil olmanın, Türk dünyasının hamısına bir buradan bir bəyanat göndərək və bildirək ki, necə ki Uyğur Türkünün davası təsir Uyğur Türkünün deyil, Kərkükdə olan problem Kərkük Türkünün deyil, o cümlədən Güneydə olan problem də Güney doğumlu Güney Azərbaycan Türkünün deyil, bütün Türklərindir və hamının dəstək verməsi saxlanılmalı. Üzündən Türkiyə dövləti bəzi məmurları bizə müəyyən qədər problem yaratmasına baxmayaraq biz incilik göstərməyəcəyik. Biz Türkiyədən hesab edirik ki, Kərkükdə baş verən yanlışlar burada baş verməyəcəkdir. İran adlanan imperiyanın dağıldığının sonucu olaraqdan ortaya çıxacaq Güney Azərbaycan dövləti ilə gələcəkdə Türkiyə dövləti indidən münasibətləri formalaşacaqdır. Mən əminliklə bildirəm ki, Türkiyə dövləti yanımızdadır çünki indi Türk dövlətlərinin bütün bir birliyindən danışılırsa, müəyyən adımlar atılırsa artıq Türk dövlətlərinin mədəni-iqtisadi müstəvidən, siyasi-hərbi müstəvidə keçid haqqında danışılırsa, onların da dəstəyini istəməliyik, bu bizim haqqımızdır. Və burada iştirak eləməyən bütün təşkilatları ümumi müraciətdən başqa tək-tək təşkilatlarla danışmaq üçün də iş görülməlidir. Ona görə bir redaksiya heyətinin də yaradılması mən hesab edirəm vacibdir. Mən iki bəyanatın layihəsini hazırlamışam, verəcəm, onlar da cilalansın, Zəlifan bəy siz demişdiniz bunu. Amma digərlər də hazırlamalı ki, biz buradan bu təşkilatın tədbirindən əli dolu gedək, müraciətlərlə gedək, hazırlıqlı gedək və başlanan davada artıq oturuşmuş burada insanlar vardır. Biz əlaqələrimizi yaradıb ciddi işlə görürük. Hamıza uğurlar arzulayıram. Mən növbəti toplantımızın başqa bir yerdə keçiriləcəyini heç güman eləmirəm, bu Təbrizdə olacaq inşallah. Fərəc bəyə təşəkkür edirəm dəyərli konuşmasından dolayı. Aramızda